Bugünkü mətnimizin birincisi xilas yoxsa təhlükə. Yer kürəsində yüksələn xəttlə gedən yoxsulluq, qida çatışmazlığı dünya alimlərini və ilk növbədə aqrar sahə mütəxəssislərini düşündürən aktual problemlərdəndir. Bu təhlükənin qarşısının alınması üçün alimlər tərəfindən irəli sürülən çıxış yolu isə bəşəriyyətə faydalı yoxsa zərərli olacağı dəqiq bilinməyən bir təklifdir. Bir sıra dövlətlərin dəstəklədiyi ideya genetik modifikasiya olunmuş məhsulların, yəni GMO istehsalının genişləndirilməsidir. Genetik modifikasiya müxtəlif canlılara məxsus genlərin bitki və heyvanların üzərinə köçürülməsi yolu ilə baş verir. Məsələn, söhbət geni dəyişdirilmiş kartofdan gedirsə, bu o deməkdir ki, onun genetik koduna əqrəb genləri daxil edilmişdir. Bununla kartof ziyanvericilərə qarşı müqavimət əldə edir və daha məhsuldar olur. Şimal balıqlarının geni pomidor və çiyələyə köçürülməklə bitkinin soyuğa davamlılığı artır. İlandan alınmış genin qarğıdalıya köçürülməsi ilə bitki ziyanvericilərə qarşı davamlı olur. Hazırda dünyada yüzlərlə geni dəyişdirilmiş bitki, soya, buğda, qardalı, kartof, pomidor, pambıq və sair sortları yaradılmışdır. Fermalarda saxlanılan heyvanların GMO qidalarla bəslənilməsi də kifayət qədər geniş hal almışdır. ABŞ-da genetik modifikasiya olunmuş qızıl balıq adi qızıl balıqdan 2 dəfə böyük. Lakin yeni balıq çoxalma qabiliyyətinə malik deyil. Genetik modifikasiya olunmuş toxumlardan yetişən bitkilər adətən kəskin hava şəraitinə, kimyəvi maddələrə davamlı olur. Hətta özlərinə zəhər istehsal etmək bacarığı sayəsində onları yeyən həşəratları məhv edir. Belə bitkilər uzun müddət yaxşı saxlanır, gözəl görkəmə malik olur. Kəsilib saxlandıqda rəngini dəyişmir. Bu məhsullara qurdular və bakteriyalar hücum çəkmir. Bu doğrudur ya, valla biz bir dəfə yaşıl alma almışdıq. And ola Allaha, 3 ay bu şeyin içində qaldı nədisiz meyvə qabında. Denən bir yeri qaralmışdı o almanın, bir yerinə bir şey olmuşdu o almanın. Heç elə bir suvenirdi. Yəni o heç də yaxşı bir şey deyil əslində. Əleykə salam. Tapdıq. Deməli. Heyvanı bilmirəm, amma almanı 100% genini dəyişirlər. Heyvanın təbiəti elədir, o elə əzəldən elədir. Prosta kəsəndə qaralır heyvan. İstəsəvərin almanı kəsdik, alma qaralmadı da. Yəni əsl alma bir müddət qalandan sonra içərisindəki dəmirin təsirindən dolayı qaralmalıdır. Amma qaralmırdı. Nəysə. Deməli, belə bitkilər uzun müddət yaşanan, gözə rəngin dəyişmir. Bu məhsullara qurdlar və bakteriyalar hücum çəkmir. Gen mühəndisliyi yolu ilə əldə edilən qidaların geniş tətbiqi cəmiyyət qarşısında onların təhlükəsi ilə bağlı bir çox suallar doğurur. İlk baxışdan hesab olunur ki, GMO sənayesi ancaq iqtisadi artma, bolluğa yardım edir. Lakin məhsulların tərkibinin yad orqanizmlərin genlərinin olması deyəsə, təbii prosesləri ziddir və bunun gələcəkdə nələrə səbəb olacağı məlum deyil. Ekspertlərin bir qismi diqqəti başqa bir məqamada yönəldirlər. ABŞ-da istehsal olunan ərzaq məhsullarının 80-85%-i genetik modifikasiyalı tərkibə malikdir və əhalisi qida mənşəli sağlamlıq problemləri ilə ən çox üzləşən ölkə də məhz ABŞ-dır. Bundan əlavə GMO məhsullarının bəzi hallarda hətta ölümlə nəticələnə bilən kəskin allergik reaksiya yaratdığı güman edilən hallar da qeydə alınmışdır. Bütün bunlar ən əsası GMO məhsullarının sonrakı nəsillərə göstərəcəyi təsirlə bağlı qeyri-müəyyənlik əksər dövlətlərin, həmçinin Azərbaycan Respublikasının belə məhsulların istehsalına və idxalına məhdudiyyətlər qoymasına səbəb olmuşdur. Buna baxmayaraq, GMO məhsullarının istehsalı dünyada fasiləsiz olaraq artmaqdadır. Baxırıq 161-ci sualımıza. Deməli, deyil çərçivəyə alınmış sözün şərhinə uyğun ifadə hansı nümunədə işlənmişdir? Bir sıra dövlətlərin dəstəklədiyi deyir. Ekoloqlar şoranlaşmış ərazilərdə ağac əkmək fikrini müdafiə edirlər. Bu fikri dəstəkləyirlər deyə bilərəm. Bir uyğundur. O şənbə günləri valideynlərin bağ işlərində dəstəkləyir. Bağ işlərində dəstəkləyir, kömək edir. Bu uyğun gəlmir.
Çətin anlarda dostlar adama arxa olur. Dostlar adama dəstək olur. Deyə bilərik. Çəpərə doğru əyilmiş alma ağacına dayaq vurdular. Bu həqiqi mənadadır deyə olmur. Onu rəhbərlik etdi. Rəhbərlik etməklə dəstək etmək eyni şey deyil. Ona görə cavab olur 1-3 B variantı. Nəsə yazdınız çata deyəsən. Salam Azərin, salam. Cavab olur B variantı. 1-lə 3. Keçdik 162-yə. Deyir mətndəki heç bir boşluğa artırıla bilməz. Geni dəyişdirilmiş məhsullarla qidalanan bəzi ölkələrin ərazisində piyələnmə prosesinin getdiyi də müşahidə edilmişdir. Bunu biz hara yaza bilərik? İkinci boşluğa yaza bilərik. Bax bura. Birinci fikri buraya yaza bilərik. Deyir ki, qida məşəli sağlamlıq problemlərlə ən çox üzləşən ölkədə məhz ABŞ-dır. Geni dəyişdirilmiş məhsullarla qidalanan bəzi ölkələrin ərazisində piyələnmə prosesinə getdiyi müşahidə olunur. Bundan əlavə. İkidə deyir, müasir texniki vasitələrdən istifadə edərək müvafiq təşkilatlar tərəfindən ölkəyə gətirilən məhsullara və xam mallara ciddi nəzarət etmək vacibdir. Burada ondan danışmır. İçini heç bir xanaya artıra bilmərsən. Transgen məhsullar bütün planetdə sürətlə yayılır. Demək olar ki, elə bir insan tapmaq mümkün deyil ki, GMO tərkibli məhsullar yemədiyini iddia etsin. Bunu yaza bilmərik. Bilsiz niyə? Çünki deyir 80-85%. Hələ ABŞ-da ən çox ABŞ-dadır. Orada da 80-85% genetik modifikasiya olunur. Amma üçüncü cümlədə deyir ki, demək olar ki, hər kəs geni modifikasiya olunmuş məhsullardan yeyib. Yəni, elə bir şəxs yoxdur ki, iddia eləsin. Nə birinci boşluğa yaza bilərsiniz, nə ikinci boşluğa. Sonra, GMO məhsulların hamısı sanki eyni standart ölçüdə olur, parlaq və hamar səthə malikdir. Bunu mətnə əlavə eləmək olar uşaqlar 4-ü. Amma boşluqlara əlavə eləmək olmaz. Bilsiz hara əlavə eləyərik? Bu abzas var. Deyir, gözəl görkəmə malik olur, uzun müddət yaxşı saxlanılır, kəsildikdə rəngini dəyişmir, eyni standart ölçüdə olur, parlaq hamar səthə malik. 4-ü boşluqlara əlavə eləyə bilmərsən. Bura əlavə eləyə bilərsən, amma nə aşağıdakı boşluğa, bura, nə də yuxarıdakı boşluğa, bura əlavə eləyə bilmərsən. Cavab 2-3-4. Transgen biotexnologiya müasir biologiyanın və xüsusən də müasir kənd təsərrüfatının ən qabaqcıl və sürətlə inkişaf edən sahələrindəndir. Bunu birinci boşluğa yazmaq olar. Ona görə 2-3-4. Transgen geni dəyişmək deməkdir də zaten. Ona görə uyğun gedir. Gəlirəm 163-ə. Deyir ki, mətnin məzmununa aid olmayan eyni heyvan geni müxtəlif bitkilərə köçürülə bilər. Bu düzdür. Niyə? Çünki orada balıq geni deyir, həm çiyələyə, həm də pomidora köçürülür. Şimal balıqlarının geni pomidor və çiyələyə köçürülməklə bitkinin soyuğa davamlılığını artırır. Eyni heyvan geni, balıq geni, çiyələyə də köçürüldü, pomidora da. Düzdür. İnsanlara fərqli genlərin köçürülməsi, insana gen köçürtmürlər. Bu səhvdir, B variantı. C-də deyir, heyvanlara da fərqli genlər köçürmək mümkündür. Heyvanlara da, düzdür. Çünki bilsiz harada deyir, fermalarda, altını xəttə bilmirəm. Niyə işləmir bu? Fermalarda saxlanılan heyvanların GMO qidalarla bəslənməsi də kifayət qədər geniş hal alıb. Deməli, heyvanlara da köçürürlər. Bəzi ölkələrdə transgen qidalar üstünü təşkil edir. ABŞ-də 80-85% geni modifikasiya olunmuş məhsul. Bu da düzdür. Geni dəyişdirilmiş bitkilərlə bağlı ziddiyyətli fikirləri mövzudur. Bəli. Deyir, bəziləri deyir ki, iqtisadiyyatı inkişaf elətdirir. Bəziləri də fikirləşir ki, gələcəkdə problem yaradacaq. Elə bir şey yazılmışdı. Deməli, hanı o? Yazıb ki, ilk baxışdan hesab olunur ki, GMO sənayesi ancaq iqtisadi artıma, bolluğa yardım edir. Lakin məhsulların tərkibində yad orqanizmlərin genlərin olması ideyası təbii proseslərə ziddir və bunun gələcəkdə nələrə səbəb olacağı məlum deyil. Bu hissədə elə 2 dənə bir-birinə zidd olan fikir var. Ona görə Y də düzdür. Cavab olur B variantı.
Keçirim 164-cü suala. Deyir ki, Azərbaycan Respublikasının mədəni bitkilərin genetik ehtiyatlarının mühafizəsi və səmərəli istifadəsi haqqında qanunda nəzərdə tutulmuş məsələlərdən hansılar mətnin məzmunu ilə səsləşir? Nadir və nəsli kəsilməkdə olan bitki növləri, eləcə də xalq seleksiyasının yerli sortlarının becərildiyi və mədəni bitkilərin yabanı əzadlarının təbii bitki ekosistemləri mühafizəsi. Burada nadir və nəsli kəsilməkdə olan bitki növlərindən söhbət getmir. Ona görə səhvdir. Azərbaycan Respublikasına məxsus ənənəvi mədəni bitki brendlərinin beynəlxalq miqyaslı təbliği. Bizim öz bitkilərimizi beynəlxalq aləmdə təbliğindən, yəni yayılmasından söhbət getmir. Mədəni bitkilərin və onların yabanı əzadlarının genetik ehtiyatlarının təbii areallarında mühafizəsi, bərpası, çoxaldılması və səmərəli istifadəsi üzrə fəaliyyəti həyata keçirmək. Yəni ki, tutaq ki, biz pomidor əkirik, biz pomidor əkməyi davamlı etməliyik anlamında, çoxaltmalıyıq, onların məhsulun satışını və s. həyata keçirməliyik, bitkini yetişdirməliyik, burada da ondan danışmır. Azərbaycan Respublikasına idxal olunan bütün genetik materialların ölkənin gömrük sərhədindən keçirilərkən yoxlanılması. Budur, bax, cavab D variantı. Niyəsə axırıncı abzasda qeyd olunub. Bax, orada deyir ki, Azərbaycan Respublikasının belə məhsulların istehsalına və idxalına məhdudiyyətlər qoymasına səbəb olub. Yəni, biz burada məhdudiyyət qoyuruqsa, deməli, gömrükdən keçirtəndə nə edirik? Onu yoxlayırıq. Gömrükdən keçirəndə yoxlayırıq. Ona görə cavab olur D variantı. Sonra, gəldik 165-ə. Mətnin üslubu. Mətnin üslubu elmi publisistik. Amma biz nə yazacağıq sadəcə? Publisistik üslubda yazacaq. Publisistik. Uyğun olmayan deyirsə, siz elmi, rəsmi işgüzar, nə bilim, bədii, zadba bu cümlələri seçməlisiniz. Molekulyar səviyyədə genetik tədqiqatların əsas obyekti nuklein turşusu, DNA və RNT molekullardır. Bu, elmi üsluba aid xüsusiyyətdir. Yəni, bu cümləni oxudun, nə başa düşdün? Heç nə. Hazırda gen mühəndisliyi sahəsində böyük inqilab dəyişikliklər baş verir. Normal cümlədir. Bunu yazmaq olar. Genetik mühəndislik canlı orqanizm genomunun rekombinant DNT texnologiyası metodları vasitəsilə bu da elmi cümlədir. Birmənalı olaraq sübut olunmuşdur ki, gen dəyişdirilmiş əksər orqanizmlər nəsil vermə imkanından məhrumdur. Bunu mətnə yazmaq olar. Həmi üslub cəhətdən, həmi məzmun cəhətdən. Çünki orada deyir, həm də qızıl balıqlar deyir, normaldan 2 dəfə böyük olur geni dəyişdirilmiş balıqlar. Transgen bitkilər müntəzəm olaraq terapevtik zulallar, albumin, interferon, hirudin sintez edir. Termin sıxlığı da elmi üsluba aiddir. 1-3-5 cavab olur Y variantı. Yəni 1-3-5 elmi üslubdur, 2-4 publisistik. Keçdik 166-cı suala. Deyir, geni dəyişdirilmiş məhsulları hansı xüsusiyyətlərinə görə tanımaq olar? Bir dənə abzas var, rahat da yazmış deyə orada. Deyir ki, belə bitkilər uzun müddət yaxşı saxlanılır, gözəl görkəmə malik olur, kəsilib saxlandıqda rəngini dəyişmir, bu məhsullara qurdlar və bakteriyalar hücum çəkmir. Belə götürüb burasını copy-paste edirsən, cavabın hazır. Çünki ancaq odur, başqa heç nə yaza bilməz. Mətnə əsasən yaranan problemin həlli. Deməli, problem bəli, qida çatışmazlığıdır. Çünki orada deyir ki, yüksələn xəttlə gedən yoxsulluq qida çatışmazlığı. Problemin həllini nədə görürlər? Geni modifikasiya olunmuş məhsulların istehsalının genişləndirilməsi. Baxın, bu. Bir sıra dövlətlərin dəstəklədiyi ideya genetik modifikasiya olunmuş məhsulların istehsalının genişləndirilməsi. Bir də bilirsiniz, nə yaza bilərsiniz? O, Azərbaycanla bağlı var deyil. Problem məsələn üçün geni modifikasiya olunmuş məhsulların ölkəyə idxal və ixrac edilməsi, problemin həlli yolu Azərbaycanın bu proseslərə məhdudiyyət qoyması. Və belə yaza bilərdiniz bu iki fikir. Sonra, bəli, müddəa faal.
Bütün abzaslara müttəfəq qurmalıyıq. Maşallah. İndi mən oxuyum, sonra kimin fərqliliyi olarsa ya da kimin necə deyim, cümlə qurma qabiliyyətini itirmirəm. Kimin nəsə bir fikri olarsa bildirər. Səs açar, bildirər. Deməli, nəsə yazmısınızmı çata? Fakt yazmamışam. İndi baxırıq. Bir təzədən həmin abzası oxuyub ona müttəfəq qurmalıyıq, qulaq asırıq. Yer kürəsində yüksələn xəttlə gedən yoxsulluq, qida çatışmazlığı dünya alimlərini və ilk növbədə aqrar sahə mütəxəssislərini düşündürən aktual problemlərdəndir. Bu təhlükənin qarşısının alınması üçün alimlər tərəfindən irəli sürülən çıxış yolu isə bəşəriyyətə faydalı yoxsa zərərli olacağı dəqiq bilinməyən bir təklifdir. Bir sıra dövlətlərin dəstəklədiyi ideya genetik modifikasiya olunmuş məhsulların istehsalının genişləndirilməsidir. Deməli, yazırıq ki, müddəaya yazırıq ki, yer kürəsində qida çatışmazlığını aradan qaldırmaq üçün alimlər təklif irəli sürür. Baxın, alimlər təklif irəli sürür. Yer kürəsində yoxsulluq və qida çatışmazlığını aradan qaldırmaq üçün alimlər təklif irəli sürür. Faktda da yazırsınız ki, alimlər tərəfindən irəli sürülən çıxış yolu ilə bəşəriyyətə faydalı yoxsa zərərli olacaq dəqiq bilinməyən bu digər ölkələrin də dəstəklədiyi GMO istehsalının genişləndirilməsidir. Deməli, müddəaya nə yazdıq? Ümumi bir fikir yazırıq da. Burada nədən danışır? Yer kürəsində yoxsulluq və qida çatışmazlığı problemi var. İşte alimlər də fikir irəli sürürlər ki, bunu aradan qaldırsınlar. Deməli, yazırsınız ki, yoxsulluq və qida çatışmazlığı kimi problemi aradan qaldırmaq üçün alimlər bir neçə fikir irəli sürmüşdülər. Sonra həmin fikir də fakt olaraq nəyə yazmalısan? GMO. Yəni, sənin buradakı faktın GMO-dur. Yazırsan ki, faktda da yazırsan ki, alimlər bir sıra dövlətlərin də dəstəklədiyi GMO istehsalının genişləndirilməsi ilə qida çatışmazlığı və yoxsulluğun aradan qaldırılması ilə bağlı tədbirlər görməyə çalışırlar. Bu oldu sizin birinci abzasınız. Sonra gəlirsən ikinci abzasa. İkinci abzasda oxuyanda yadımızda qaldı da, burada nədən danışırdı? Heyvanların genlərini bitkiyə vururdular. Yazırsan ki, davamlılıq əldə etmək üçün bəzi bitki və heyvanların genləri başqa bitki və heyvanlara köçürülür. Fakt olaraq nəyə yazacaqsan? Şimal balıqlarının geni pomidor və çiyələrə köçürülür. Sonra yazacaqsan ki, kartofa əqrəb geni vurulur. Sonra ilandan alınmış gen qardalıya vurulur. Və bunları da faktda yazacaqsan. Aydın oldu nə deyirəm? Bəli. Nə? Müddəaya nə yazmısan? Yo. İkinci abzas ondan danışmır axı. Gör nə qədər fakt dedim mən sənə. Burada bu ikinci abzasın girişində nə yazıb? Deyir ki, müxtəlif, bax elə bunu yazmaydı. Müxtəlif canlılara məxsus genlər bitki və heyvanların üzərinə köçürülür. Bu sənin olacaqdı müddan. Fakt 1. Kartofa əqrəb geni vurulur. Fakt 2. Çiyələyə və pomidora şimal balıqlarının geni vurulur. Fakt 3. Qardalıya ilandan alınmış gen vurulur. Bax, gördün, 3 dənə də fakt dedim sənə. Bu 3 dənə faktı birləşdirib yazırsan. Aydın oldu, nə deyirəm? Yəni, bu abzasda opşi nədən danışır? Heyvanların genlərinin bitkilərə vurulmasından. Belə yaza bilərsən ki, müxtəlif canlılara məxsus genləri bitki və heyvanların üzərinə köçürülür və ya yaza bilərsən ki, bitkilərin daha davamlı və dözümlü olması üçün başqa bitki və heyvanların genləri onların üzərinə köçürülür. Belə yazırsan, faktda da dediyim kimi, yəni deyirəm, kartofa əqrəb geni, balığa, pomidor çiyələyə balıq geni, qarğıdalıya da ilan zəhəri, ilan geni vurulur.
Bu olur ikinci abzasın müddəa faktı. Görün nə qədər vaxt getdi, mən hələ izah edirəm. Üçüncü abzasda. Bax, üçüncü abzasda yazırsan ki, deməli, müddəaya yazırsan ki, geni modifikasiya olunmuş məhsullar daha dözümlü olur. Faktda da yazırsan ki, uzun müddət yaxşı qalırlar, işte gözəl görkəmləri olur, rəngini dəyişmir və s. Burada o pişi nədən danışır? Yəni, geni modifikasiya olunmuş məhsulların davamlılığından danışır. Yazsan daha dözümlü olur ya da daha davamlı olur. Belə yaza bilərsən. Sonra. Burada həşəratları yazmaq olar, ay sual, onu yazmaq olar. Yəni, ziyanvericilər yazma da, ziyanverici də belə deyim ki, faktın bir komponentidir də. Özlərini qoruya bilirlər. Maksimum dərəcədə az, belə deyək, subyekt olmalıdır müddəada. Maksimum dərəcədə az subyekt olmalıdır. Ən ümumi hərəkət olmalıdır, ən ümumi sifət olmalıdır, belə deyim. Yəni, sən zərərverici yazırsansa, o fakta gedir. Yəni, onu zərərvericilərdən qoruyur. Qısacası ümumi yazsan ki, GMO-lu məhsullar dözümlü olur. Ya da davamlı olur. GMO-lu məhsullar özlərini qoruya bilir. Bax, gördünmü? Başqa subyekt görmürsən burada. Sonra fakta yazırsan ki, zərərvericilərdən qoruna bilirlər, yaxşı saxlanırlar, gözəl görünüşə malik olurlar, rənglərini dəyişmirlər və s. Yəni, müddəa fakt yazmağı öyrənməlisiniz şu an. Hələ də bir gəlib 5 abzası birdən soruşursan. Sonra gəlirik, buradan baxırıq, bu abzasımıza baxırıq. Bu bayağı yekə abzasdır. Deməli, burada nə yazacaq? Bir dənə oxuyum. Geni məntiqi mühəndislik olaraq əldə edilən qidalar geniş tətbiq cəmiyyət qarşısına olan təhlükəsizliklə bağlı bir çox suallar doğurur. Deməli, ancaq iqtisadi artım bolluğu yaradır, lakin məhsulların tərkibində yad orqanizmin ideyası təbii prosesinə ziddir. Ekspertlərin bir qismi diqqəti başqa bir məqama da yönəldilər. İstəsə onlara ərzaq məhsullarına modifikasiya olunmalıdır. Əhalici qida məşəsinin problemini ən çox üzrə. Deməli, burada yazırıq ki, GMO məhsulları daha təhlükəli ola bilər ya da təhlükəsizlik şübhə doğurur. Bax, elə bunu götür müddəaya yaz. GMO məhsullarının təhlükəsizliyi şübhə doğurur. Faktda da yazırsan ki, ekspertlər var, bura. Ekspertlər qeyd ediblər ki, ABŞ-da istehsal olunan ərzaq məhsullarının 80-85% GMO-dur və əhalisi sağlamlıq problemləri ilə üzləşir. Bunu götürüb, yəni fakt kimi yazsan, yəni GMO-nun təhlükəli olduğunu sübut edirsən. Ay, sabah bu düzdür. Bu düzdür. Faktda da elə bu məhsul dediyim kimi 80-85%. Bəli, bu düzdür. Görsən, ümumi yazanda götürülür. Bu da getdi. Sonra axırıncı abzasda sırf görürsünüzmü, daha çox Azərbaycana fokuslanıb. Yazacağıq ki, burada sırf Azərbaycana yox, amma yazıb ki, bundan yazıb ki, əksər dövlətlərin, o cümlədən də Azərbaycan məhdudiyyətlər qoyub, düzdürmü? Yaza bilərik ki, bəzi dövlətlər və o cümlədə, Azərbaycan qeyd eləmir. Bəzi dövlətlər GMO məhsullarının istehsalını və idxalına məhdudiyyətlər qoyur. Faktda da yazırsınız ki, Azərbaycan istehsal və idxalına məhdudiyyətlər qoyub və s. Belə yazsınız, qutardı. Aydın oldu bu. Bəli. Aha, düz. Faktda da yəqin ki, Azərbaycanı yazmışsın. Ümid edirəm bu sualı başa düşdünüz. Biraz insanları düşündürür. 5'də 3 verir yəqin ki. Ya da 3'də 2 falan verir. Və indi oradakı şeydən asılıdır, meyardan asılıdır. Çox uzun, çox iri, çox vaxt aparan, çox belə, necə deyim, adamı stresə salan sualdır. İndi burada cədvəli balaca verib. Cavab kartında cədvəli görürsən bu boyda.
5 dənə də hissəni görürsən, elə orada cürəyin yatır, ölürsən. Ona görə çox fikir verməyin cədvəlin neçəni. Əslində müddəa faktualı maraqlı sualdır. Niyə maraqsızdır? Maraqlıdır. Sadəcə olaraq uşaqlar müddəa yaza bilmir. Yəni ümumi fikir olmalıdır. Müddəada uşaqlar subyekt bir dənə olmalıdır. Yəni o da əsas subyekt kimdirsə o. Hərəkət məhdud. Sifət demək olar ki, istifadə olunmur. Ən qısa, ən ümumi cümlə. Belə. Axot olmayanda da 5 balı itirirsən. Heç də. Gəldik 169-a. Deyir, yeni modifikasiya olunmuş bitkilər hansı üstünlüklərə malikdir, hansı mənfi cəhətlər var? Üstünlükləri əlbəttə ki, burada profitlərini yazmışdı ki, GMO sənayesi iqtisadi artıma 1, bolluğa yardım edir 2. Həm də yuxarıda yaza bilərik ki, yoxsulluğun və qida çatışmazlığının aradan qaldırılmasına yardım göstərir. Bu oldu nə? Onun müsbət cəhətləri. Mənfi cəhətləri odur ki, yad orqanizmlərin genlərinin olması təbii prosesə ziddir. Daha sonra qida mənşəli sağlamlıq problemləri artır və yaxud da gələcəkdə nələrə səbəb olacağı məlum deyil. Ondan sonra allergik reaksiyalara səbəb ola bilər. Burada da yazıb. Bəzi hallarda ölümlə nəticələnə bilən kəskin allergik reaksiyalara səbəb ola bilər. Yəni, mənfisi daha çoxdur. Bir də müsbət cəhətini onu yazmaq olar ki, məsələn, ziyanvericilərdən qorunur, soyuğa davamlıdır, nə bilim, daha dözümlü olur, rəngli olur, daha çox qalır, qida çatışmazlığını aradan qaldırır və s. O qədər şey. Sonra 170. Üzərinə rəqəm yazılmış sözlər əsasında cədvəli doldurun deyir. Deməli, birinci söz. Yüksələn xətlə. Əlbəttə ki, bu məcazidir. Çünki yoxsulluğun xətti mi var belə yüksəlsin? Bu məcazidir. Məcazin də xətti həqiqidə işlətməlisiniz. O dəftərə düz xət çəkdi. Yəni, əyri xət çəkdi. Belə bir şey yaz. Sonra 2-də rəngini. Burada həqiqidir. Rəng sözü mənası 8-ci sinfin sözlərinin içərisində məcazidə işlətmişdim, yadınıza gəlirsə. Uşağın qorxudan, məsələn, deyirsən, rəngi qaçdı. Ya da hadisələr başqa cür rəng almağa başladı. Burada belə yaz. Rəngi qaçmaq. Qırxmaq nədir? Qorxmaq. Bəli. Ay, sağ ol. Var idi, yazmışdım. Paltarın rəngi zad yazmışdım. Bir də yazmışdım, məsələn, deyirəm onun min cür rəngi var. Yəni bilmirsən, gah belədir, gah elədir. Min cür xasiyyəti var. Bu sözü deyirəm də yazmışam. 8-ci sinfin ya da 7-ci sinfin sözlərində olmalı. Sonra yol yazmaq olar, bəli. Sonra 3-cü söz yol sözüdür. Əlbəttə ki, burada da gen mühəndisliyinin yolu olmur, məcazidir. Həqiqi mənada yazırsınız ki, getdiyimiz yolda məsələn daşlar var idi, getdiyimiz yol düz idi və s. ya əyri idi. Nəsə belə bir şey yaza bilərsiniz. Sonra bu mətnlə bağlı kimisə nəsə sualı, dərdi, tasası var.